Mən insanları saldırım. Düzdür, uşaqlar məndən qorxur. Ancaq mən onların yaxşılığı üçün iynə vururam. Mən kiməm? Mən uşaqlara yazmağı, oxumağı öyrədirəm. Uşaqlar məni ikinci analar kimi görür. Mən kiməm? Atam yenə gəlmədi. Mən ailəmlə çox vaxt keçirə bilmirəm. Hətta bayram günlərində də onların yanında oluram. Mənim o qədər işim olur ki, oğlumun tərbiyinə belə gəlmədim. Mən kiməm? Sən Azərbaycan polisisən. Sən ailənlə az vaxt keçirdirsən. Çünki hansısa ailəni xilas edirsən. Sən bayramlarda evdə olmursan. Çünki sən əsayişi qoruyursan. Sən oğlumun tədbirində iştirak etmirsən. Çünki sən əməliyyat tədbirindəsən. Bu tək forma deyil, məsuliyyətdir, qürurdur, antdır.